Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində şəhid ailələri və müharibə əhlilərinə mənzillərin təqdim olunması mərasimində iştirak edib. Komplekslə tanışlıqdan sonra Prezident İlham Əliyev şəhid ailələrinin üzvləri və müharibə əhlilərlə görüşüb. Dövlət başçısı görüşdə çıxış edib. Bugün Bakının Ramana qəsəbəsində şəhid ailələri və müharibə əhlilləri üçün yeni yaşayış kompleksi istifadə verilir. Bu münasibətlə sizi təbrik edirəm. Burada 30 bina inşa edilibdir. Binalar hamısı müasir, yüksək keyfiyyətlə tikilmişdir. Mənzillər də çox genişdir, işıqlıdır. Uşaq bağçası, 1200 şagirdlik məktəb inşa edilir. Yəni yaşayış üçün bütün imkanlar var. Və bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Müharibədən cəmi 3 ay yarım keçib, ancaq artıq şəhid ailələri və müharibə əhliləri üçün belə gözəl yaşayış kompleksi şəhərcik inşa edilib, təqdim edilir. Bugün eyni zamanda Şağan qəsəbəsində reabilitasiya mərkəzinin əsaslı təmirdən sonra açılışı da olub. Burada da minlərlə qazi hər il müalicə alacaq, reabilitasiyadan keçəcək, öz sağlamlığını bərpa edəcəkdir. Və eyni zamanda müharibə dövründə əlini qolunu itirmiş qazilərimiz üçün də ən müasir protezlər sifariş edilibdir. Və mənə bugün verilən məlumata görə 300-dən çox qazimiz bu protezlərlə təmin ediləcək. Ayaqlarını itirmiş bizim qazilərimiz, artıq onların bir neçəsi bu protezlərlə təmin edilib və onlar normal həyata dönə bilirlər. Bu protezlər dünyanın aparıcı şirkətlərinin məhsuludur, ən müasir protezlərdir və bu protezlər imkan verəcək ki, bizim qazilərimiz normal həyata qayıda bilsinlər. Dövlət şəhid ailələri, müharibə əhliləri üçün əlindən gələni edir. Mənim bu sahədəki siyasətim bir mənalıdır. Son 17 il ərzində dəfələrlə şəhid ailələri ilə görüşmüşəm müxtəlif tədbirlərdə. Bugünə qədər 9200-ə yaxın şəhid ailəsi müharibə əhlili dövlət tərəfindən mənzillərlə təmin edilib. Keçən il, təkcə keçən il 1572 mənzil verilibdir. Bu il isə 3000-ə yaxın mənzil veriləcək və beləliklə həm birinci, həm ikinci Qarabağ müharibəsində şəhid olmuş evladlarımızın ailə üzvlərinə bu ilin sonuna qədər Bakıda, Sumqayıtda, Abşeron rayonunda yaşayan şəhid ailələrinə mənzillər tam veriləcək. Yəni bu proqramı biz Bakı, Sumqayıt və Abşeron rayonunda bu ilin sonuna qədər tam icra edəcəyik və digər şəhər və rayonlarımızda yaşayan şəhid ailələri üçün binaların tikintisi, fərdi evlərin tikintisi davam etdirilir. Əminəm ki, yaxın gələcəkdə bu proqram tam icra ediləcəkdir. Onu da bildirməliyəm ki, 7200-ə yaxın minik avtomaşını müharibə əhlilərinə verilib. Mən bu rəqəmləri sadalamaqla bir də dövlətin bu kateqoriyada olan insanlara qayğısını dilə gətirmək istəyirəm və bildirmək istəyirəm ki, Azərbaycan bu sahədə də dünya miqyasında ən qabaqçıl yerlərdədir. Dünyada müharibələr çox olub, itkilər çox olub və o qədər də uzaq olmayan tarixə nəzər salsaq görərik ki, müxtəlif ölkələrdə, müharibələrdə həlak olmuş insanların yaxınlarına bizdəki qədər qayğı, diqqət göstərilməyib heç vaxt. Onu da bildirməliyəm ki, Ermənistan ordusunda da itkilər olub və 2-ci Qarabağ müharibəsində müxtəlif rəqəmlər səslənir. Bizdə olan məlumata görə ardası 6-7 min işğalçı məhv edilibdir. Onların birinin də ailəsinə
Ermənistan dövləti heç bir yardım etmir. Ümumiyyətcə, Ermənistanda bizdə olan proqram mövcud deyil. Müharibədə həlak olmuş insanların yaxınlarına nəinki ev, bir daxma da verilmir. Hər şey müqayisədə ölçülür və bizim bu sahədəki siyasətimiz bir mənalıdır. Bu siyasət mənəvi normalara əsaslanır və vətən uğrunda canından keçmiş insanların yaxınları dövlət tərəfindən bundan sonra da qayğı ilə, diqqətlə əhatə olunacaqlar. Son illər müavinətlərin məbləğinin artırılması, pensiyaların artırılması, bütün bunlar göz qabağındadır və Azərbaycan dövləti bundan sonra da bu siyasəti davam etdirəcək. İkinci, Qarabağ müharibəsində 3000-ə yaxın şəhidimiz olub, o cümlədən bunun içində mülki vətəndaşları da mən nəzərdə tuturam. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah sizə onların yaxınlarına səbr versin, şəhidlərimizin ruhu qarşısında baş əyirik və bildirməliyəm ki, şəhidlərimizin qanı yerdə qalmayıb. Biz birinci Qarabağ müharibəsinin şəhidlərinin, ikinci Qarabağ müharibəsinin şəhidlərinin qanını aldıq. Düşməndən intiqamımızı aldıq, ərazi bütövlüyümüzü bərpa etdik və şəhidlərimizin əziz xatirəsini əbədi öz qəlbimizdə yaşadacaq. Birinci Qarabağ müharibəsində 12 mindən çox şəhidimiz olmuşdur və 4 minə yaxın hərbçimiz itkin düşmüşdür. Ardası 16 min itkimiz olmuşdur və torpaqlarımız işğal altına düşmüşdür. İkinci Qarabağ müharibəsində şəhidlərimizin sayı müharibənin miqyasına görə həddindən artıq az idi. Halbuki hər bir şəhidimizin xatirəsi bizim üçün əzizdir. Hər bir insanın həyatı qiymətsizdir. Ancaq nəzərə alsaq ki, geniş miqyaslı müharibə aparılıb və ilk günlərdən əks hücum əməliyyatı əslində hücum əməliyyatına çevrilmişdir və ermənilərin 30 il ərzində qurduqları istehkamları nəzərə alsaq, 5-6 xətt müdafiə istehkamlarını nəzərə alsaq və bu bölgənin relyefini nəzərə alsaq, tam qətiyyətlə deyə bilərik ki, az itkilərlə biz istədiyimizə nail olduq. Hətta dünyanın aparıcı ölkələrinin hərbi ekspertləri təəccüb edirlər ki, belə az itkilərlə biz torpaqlarımızı işğalçılardan azad etdik. Nəyə görə? Çünki bütün əməliyyatlar planlaşdırılanda ən vacib amillərdən biri itkilərin az olmasıdır. Və hər gün əməliyyat planını təsdiq edərkən bu amil ön plandaydı. Müharibə itkisiz olmur. Bizim müharibəmiz azadlıq müharibəsi idi, ədalətli müharibə idi. Ermənistan işğalçılıq müharibəsini aparırdı. Haqq, ədalət bizim tərəfimizdədir. Ona görə bizim hərbçilərimiz şəhidlik zirvəsinə ucalaraq vətən qarşısında öz vətəndaşlıq borcunu şərəflə yerinə yetirmişlər. Minlərlə hərbçimiz yüksək dövlət ordeni və medallarla təltif edilmişdir. Onların qəhrəmanlığı, onların şücaəti, fədakarlığı hər bir azərbaycanlı üçün örnək olmalıdır. Gənc nəsil üçün örnək olmalıdır və olacaq. Biz ədaləti bərpa etdik, 30 il ərzində işğal altında olan torpaqları qaytardıq və dövlətimizin, xalqımızın gücünü göstərdik. İlk günlərdən, müharibənin ilk günündən üstünlük bizim tərəfimizdədir. Düşmən demək olar ki, panikaya qapılmışdır, isterikaya qapılmışdır. Ermənistan ordusunda onların özlərinin etirafına görə 10 mindən çox fərari olmuşdur.
İndi Ermənistan dövləti bilmir ki, bu fərariləri necə mühakimə etsin. Çünki bu da böyük problemlərə gətirib çıxara bilər. Azərbaycan ordusunda bir nəfər olsun fərari olmamışdır. Halbuki 1-ci Qarabağ müharibəsində fərarilər olub. 1-ci Qarabağ müharibəsində bizim qəhrəman övladlarımız şücaət göstərmişlər. Ancaq o vaxt Azərbaycanın başında olan insanlar lazımı tədbirlər görə bilməmişlər. Xüsusilə AXC müsavat cütlüyünün dövründə Şuşanın, Laçının, Kəlbəcərin düşmənə verilməsi böyük həyanət idi və faktiki olaraq müharibənin sonraki gedişatını şərtləndirdi. Çünki Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaradılmışdır və ondan sonra digər torpaqların işğalı üçün ermənilərin çox böyük üstünlüyü yaranmışdır. O vaxt faktiki olaraq bizim bölgələrimizin müdafiəsi demək olar ki, özünü müdafiə qüvvələrinin öhdəsinə buraxılmışdır. Nizami ordu yox idi. Hətta insanları Kəlbəcərdən, Laçından çıxarmaq üçün lazımi tədbirlər görülməmişdi. Ona görə mülki əhali arasında böyük itkilər olmuşdur. Sabah Xocalı soyqırımının 29-cu il dönümüdür. Xocalı soyqırımı insanlığa qarşı törədilmiş cinayətdir. Ermənistan dövləti bu cinayəti törədib və Xocalı qurbanlarının da qanı alındı 2-ci Qarabağ müharibəsində. Biz əlbəttə ki, bütün bu illər ərzində müharibəyə hazırlaşırdıq. Bunu heç gizlətmirdik. Çünki bizim torpaqlarımız işğal altındaydı və biz görürdük ki, sülh yolu ilə bu məsələnin həlli mümkün deyil. Artıq son illər ərzində buna tam əmin idik. Ermənistan rəhbərliyinin davranışı, təhribat xarakterli çıxışları, addımları bizi və deyə bilərəm ki, beynəlxalq ictimaiyyəti əmin etmişdir ki, bu müharibənin sülh həlli mümkün deyil. Halbuki bu məsələ ilə məşğul olan Minsk qrupuna həmsərlik edən ölkələrin yüksək vəzifəli rəsmi nümayəndələri daima təkrarlayırlar ki, müharibənin hərbi həlli yoxdur. Amma biz görürdük ki, müharibənin sülh həlli yoxdur. Çünki əks təqdirdə 30 il ərzində bu məsələ həll olunardı. Deməli, buna maraq yox idi. Yaxud da ki, belə nə hərb, nə sülh vəziyyəti kimisə qane edirdi. Kimisi qane edirdi ki, Azərbaycan xalqı 30 il ərzində belə vəziyyətdə yaşasın. Kimisə qane edirdi ki, bizim torpaqlarımız işğal altındadır və sanki Azərbaycana bu müəyyən təzyiq mexanizmi kimi qəbul edilirdi. Və bizi inandırmağa çalışırlar ki, indi reallıq yaranıb, 30 il ərzində bu reallıq mövcuddur və Azərbaycan bu reallıqla barışmalıdır. Mən isə deyirdim ki, heç vaxt biz bu vəziyyətlə barışmayacaq. Mən isə deyirdim ki, heç vaxt imkan verməyəcək ki, bizim torpağımızda ikinci qondarma erməni dövləti yaradılsın. Və imkan vermədik. Bütün gücümüzü səfərbər etdik. Bir çox illər ərzində ardıcıl siyasət apardıq. Həm beynəlxalq müstəvidə, həm iqtisadi sahədə, həm qonşu ölkələrlə münasibətlərdə, regional layihələrin icrasında və əlbəttə ki, ordu quruculuğunun təkmilləşdirilməsi işində böyük işlər gördük. Və eyni zamanda gənc, vətənpərvər, vətəni hər şeydən çox sevən nəsil yetişdi. Bu nəsil torpaqlarımızı azad etdi. Mən demişəm, Şuşada, Cıdır düzündə çıxış edərkən, Azərbaycan xalqına müraciət edərkən demişdim ki, 2003-cü ildə mən hakimiyyətə gələndə bugün 25-30 yaşında olan insan uşaq idi. Onları biz yetişdirdik. Vətənpərvərlik ruhunda, dövlətə sədaqət ruhunda yetişdirdik və onlar bizim torpaqlarımızı işğalçılardan azad etdilər. O cümlədən işğal edilmiş torpaqlarda
heç vaxt olmayan, amma əslən o torpaqlardan olan gənclər bu torpaqlar uğrunda aslan kimi vuruşurdu. Bütün Azərbaycan xalqı, bütün Azərbaycanda yaşayan xalqların nümayəndələri bir yumruğda birləşib, düşməni məğlub edib və torpaqlarımızı işğaldan azad edibdir. Bu tarixi hadisədir. Azərbaycan tarixində buna oxşar parlaq qələbə olmamışdır. Və Azərbaycan bütün dünyaya öz gücünü göstərdi, xalqımızın iradəsini göstərdi. Və bir də bütün dünya gördü ki, haqq ədalət öz yerini tapır. Əgər iradə varsa, güc varsa, xalq iqtidar birliyi varsa və əzmkarlıq və cəsarət varsa. Biz bunu nümayiş etdirdik. İndi baxın, Ermənistan nə gündədir? Gündə orada böhran yaşanır. Gündə toqquşmalar, həbslər, demokratik əsaslar demək olar ki, tamamilə pozulub. Ermənistan bu cürə acınacaqlı vəziyyətdə heç vaxt olmamışdır. Və bu vəziyyətdə onları salan onların rəhbərləridir. Həm 20 il Ermənistana başçılıq edən xunta rəhbərləri, Kaçiryan Sarkisyan xuntası, həm ondan sonra gələn hakimiyyət. Ondan sonra gələn hakimiyyətin qarşısında seçim var idi. Ya işğalçılıq siyasətini davam etdirəcək və özünü bədbaxt edəcək, ya da ki, öz xoşu ilə bizim torpağımızdan çıxacaq və bu şansı biz verdik. Və mən hətta müharibə dövründə dəfələrlə demişdim ki, bizə tarix versinlər, hansı tarixdə, hansı bölgələrdən onlar çıxırlar və biz müharibəni dayandırırıq. Belə də oldu. Tarix verilən kimi müharibə dayandı. Ancaq onlar məcbur olub bu tarixi bizə verdilər. Öz xoşu ilə yox. Biz artıq onların ordusunu məhv edəndən sonra, Ermənistan ordusunun canlı qüvvəsini məhv edəndən sonra, onlar diz çökəndən sonra buna məcbur olub və kapitulyasiya aktına imza attılar və bizim qələbəmiz təsdiq olundu. Onsuz da biz bütün torpaqları azad edəcəkdik, ancaq itkilər çox ola bilərdi. Xüsusilə Kəlbəcər-Laçın istiqamətində və artıq qış başlayırdı, qar yağmağa başlamışdır. Və orada bizim itkilərimiz çox ola bilərdi. Ona görə hərbi yolla düşməni məğlub etdik, torpağımızdan qovduq, Şuşa şəhərini və digər şəhərləri işğalçılardan azad etdik. Ondan sonra siyasi yollarla Laçın, Kəlbəcər və Ağdam rayonunun bir hissəsini qaytardıq və artıq bizim nəzarətimizdədir. Müharibədən sonra dövrə gəldikdə indi hər kəs görür ki, Azərbaycanda inkişaf gedir, quruculuq işləri başlayır, Ermənistanda isə böhran hökm sürür. Bir-birlərini ittiham edirlər, bir-birini didirlər. Bizə xarici nümayəndələr hər zaman deyirlər ki, Ermənistan cəmiyyəti birlik nümayiş etdirir və Ermənistan cəmiyyətində milli birlik var. İndi biz görürük, haradadır bu milli birlik. Bir-birlərini tam eləyirlər, bu məqlubiyyətdə bir-birini günahlandırırlar, kütləvi həbslər baş verir, amma nədənsə demokratiyadan dəm vuran bəzi qeyri-hökumət təşkilatları və bəzi hökumətlər buna göz yumurlar. Nətər olur, müxalifət Ermənistanda gündəlik formatda əzilir, dağıdılır, həbs edilir, öldürülür. Amma buna heç kim reaksiya vermir. Nəyə göstərir? Həmən o, necə deyərlər, 30 illik tarix bir daha əks etdirir ki, biz bu qələbəni təkcə Ermənistan üzərində qazanmamışıq. Bizə qarşı mütəşəkkil və güclü dairələr birləşib bizim torpağımızı əbədi işğal altında saxlamaq istəyirlər. Ermənistan sadəcə olaraq bir alət idi, bir vasitə idi. Biz bunu dağıtdıq. Biz bu məkirli siyasəti alt-üst etdik.
və haqq ədaləti bərpa etdik. Ermənistan rəhbərliyi indi gilelənir ki, onlara verilən silahlar yararsız idi. Bilirsiniz, kimisə günahlandırmaq hər şeydən asandır. Ancaq onu da deməlidirlər ki, bu silahlar onlara pulsuz verilmişdir, müftə verilmişdir. Öyə də bir il yox, iki il yox, 30 il ərzində onları silahlandırırdılar bizə qarşı. Və biz indi bütün imkanlardan istifadə edib bölgədə gedən prosesləri diqqətlə izləyirik. Bizim imkanlarımız var. İnformasiya mənbələrimiz kifayət qədər çoxdur. Biz bilirik, müharibə dövründə nə qədər silah verildi Ermənistana pulsuz. Müharibədən əvvəl nə qədər verildi. İyul toqquşmasından dərhal sonra, İyulun 17-sindən başlayaraq müharibənin son gününə qədər Ermənistana gündə bir neçə təyyarə silah gətirirdi. Pulsuz. Həmən o İskəndər raketləri Ermənistan pulla alıb, pulsuz alıb. Elbrus, Toçka-U, Skad raketlərini pulla alıb, pulsuz alıb. S-300, hansı ki biz 7-sini məhv eləmişik. 7-sini. Onlar da pulsuz verilib. Tanklar, toplar. Digər hava hücumuna qarşı sistemlər, onları biz məhv eləmişik, hamısını. Ermənistan ordusu yoxdur. Bitib, qutarıb. Amma indi, eşitmişəm bir neçə gün əvvəl yenə də Ermənistan ordusunu canlandırmaq istəyirlər. Onların müttəfiqləri, onları modernləşdirmək istəyirlər. Nəyə görə? Kimə qarşı? Müxaribə başa çatır. Əgər kimsə revanşist fikirlərlə yaşayırsa, bax, bunu görəcək. Bu yerindədir. Və bizim səbrimizi sınamasınlar. Ermənistan ordusu qutardı, getdi, bitdi, yoxdur. Və olmamalıdır. Belə bir faşist dövlətdə ordu olmamalıdır. Və biz heç vaxt imkan verməliyik ki, bizim üçün hər hansı bir təhlükə yenidən yaransın, yaxud da ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlarımız hər hansı bir risk hiss etsinlər. Biz bütün işlərə nəzarət edirik. Biz ordumuzu bundan sonra da gücləndirəcəyik. Yeni kontraktlar imzalanıb, ən müasir silahlar alınır, artıq onlar gətirilir. Dünyada hansı müasir silah varsa, onlar da artıq kontraktlanıb və Azərbaycana gətiriləcək. Eyni zamanda müharibə, eyni zamanda ordunun gələcək deməli, təkmilləşdirilməsi məsələlərini də üzə çıxarıb və aparılacaq islahatlar daha da çevik, daha da döyüşkən və döyüş qabiliyyəti yüksək olan ordunun yaranmasına gətirib çıxaracaqdır. Bugün müharibədən sonra dünyada yeni reallıq yaranıb. Bu reallığı biz yaratmışıq. Azərbaycan xalqı yaradıb. Biz iradə göstərmişik, güc göstərmişik. Bəli, biz gözləmişik. Gözləmişik və həyat göstərdi ki, ən düzgün an seçilmişdir. İyul ayında bizə qarşı sərhəddə təhribat törədiləndə də biz əks hücuma keçə bilərdik. Ancaq o vaxt mən əks hücum əməliyyatını dayandırmışdım. Biz erməniləri öz torpağımızdan qovub, düz sərhədə gəlib, sərhədin o tərəfinə keçmədik. Bizi buna təhrik etmək istəyirlər, bizi təhribata çəkmək istəyirlər. Əgər biz o vaxt iyul ayında Ermənistan ərazisində keçsəydik, əgər mən o vaxt ordumuzu dayandırmasaydım, vəziyyət başqa cür ola bilərdi. Və bizi əslində buna təhrik edirdilər, təhribata təhrik edirdilər. Ermənistandan atılan o raketlər Gəncə, Bərdə, Tərtər, Göranboy, Naftalan, Ağdam, Füzuli rayonlarımızın dağılmasına gətirib çıxarmışdır. Onların atdığı raketlərin biri Xızıya gəlib çatmışdır. Görün, neçə kilometr məsafə
hızını döyüş bölgesine ayırır. Ona göre bu tehribat planları var idi. Ve düzgün an seçildi, düzgün məqam seçildi ve düzgün adımlar atıldı ve 44 güne Ermənistan ordusunu məhv etdik. Onların əsrlər boyu yaratdıqları mifləri darmadağın etdik. Göstərdik ki, müzəffər xalq Azərbaycan xalqıdır. Göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Və onlar bizim qabağımızda diz çökdülər. İndi bax, belə rəzil vəziyyətdə onlar heç vaxt olmamışdır. Və kimsə onları cəzalandırmalıydı, yoxsa yox. Bütün dünyaya meydan oxuyurlar. Bütün dünyaya əsasız tələblər irəli sürürlər. Sanki hər kəs bunlara kömək etməlidir. Bunları müftə yedizdirməlidir, içizdirməlidir, silahla təmin etməlidir. Bir zəli kimi yapışıblar dünya ölkələrinin vücudlarına. Bizim torpağımızı işğal edib. İnsanları evsiz, eşiksiz qoyub. Tarixi abidələrimizi dağıdıb, məscidlərimizi dağıdıb. Ondan sonra da deyib ki, bu erməni torpağıdır. Və kimsə bunları cəzalandırmalıydı, yoxsa yox. Kimsə onları çöktürməliydi, yoxsa yox. Biz bunu etdik. Tarixi qələbədir, tarixi nailiyyətdir. Və bir də demək istəyirəm ki, bu qələbəni biz şəhidlərimizin qanı hesabına qazanmışıq. Şəhidlər bizim qəlbimizdə əbədi yaşayır, yaşayacaq. Allah sizə səbr versin. Siz analar, atalar, xalqımız üçün, dövlətimiz üçün gözəl insanlar yetişdirmişsiniz. O insanların ömrü uzun olmadı, amma onlar əbədiyyətə qovuşdu və onlar öz adlarını əbədi Azərbaycan xalqının şanlı tarixinə yazdırdı. Mən sizə öz hörmətimi bildirmək istəyirəm ki, hər zaman Azərbaycan dövləti və mən prezident kimi sizin yanınızda olacağım.